Mənim ismim Abdullah Tələtbek. Mən 2 aydan bana DATOK mərkəzində arxitektura dizayn kursunda oku gətirmə. Bir yerə gəlişimə mənə ağam Türkçü boğan. Daritalda oku mərkəzi var, şöyle bir bart gör deyə Türkçü oldu. Şöyle gəlgəndən ki, açıq dərsə qatnaşdım, açıq dərsini görüb, maa yaktı, keyin gəlib, okuşunu başladım. Dersen keyin şu özümü üstümde işləş üçün çox rahat üydə şuğullanamam. Və internet saytlarından görüb şu özümü yönalışım boyunca, arxitektura dizayn yönalışı boyunca öz mələkələrimi aşırıbaram. 2 ay əldi mən bu dərəcədə bilməsədim kompüterini, sırlarla bilməsədim klaviatura sırlarını. Gələcək demem, xuda xalasa 3 ya 5 yıldan keyin özümü şu arxitektura boyunca biznes layihələrim başlayıb, ulu kətdə çox qılara eriş niyyətim var. Mən sudan motivasiya alamam. Şu su, məsələn, əldənə toz çıxsam, şunu mağlub qılıb, davam etədi yolunda. Mən bir yerdə köpləb dostlar artırdım. Özlərimiz güruhdan balla bilən dost inak bol gittik. Özümü tingdaşlarıma, dostlarıma şunu aytar edim ki, boş vaxtını məzmunlu ötkəziş üçün işini oku mərkəzlərə gəlib, bir kəsb ya ki, bir təlim örgənsələ şunu aytar edim.